İnsan həyatında ən gözəl məqam sağlamlıqdır. Belə bir həqiqət var ki, hər gün səhər yuxudan oyanıb günə başlayarkən birinci növbədə əhval-ruhiyyəmiz və sağlamlığımız həmin günün necə keçməsinə təsir edir. Bəşəriyyət yaranan gündən insanlar sağlamlıqlarını qorumaq üçün daima həll yolları tapmağa çalışıblar. Lakin vaxt və zaman sağlamlığımızı qorumaq və ya yoluxduğumuz həmin xəstəliyə müdaxilə etmək üçün gec olarsa, vəziyyət bir qədər çətinləşir. Sağlamlığın qədrini bilmək üçün xəstə olmaq lazım deyil, elə deyilmi? Bəs xəstə olmamaq üçün nə edək? Hansı nüansları diqqətdə saxlayaq? Bugün dünyada milyardlarla insanlar yaşayır. Hər kəsin həyat tərzi eynidirmi sualına hə cavabını vermək təbii ki, düzgün olmaz. Çünki burada xüsusi kateqoriyaya aid olan insanlar da var. Onların sağlamlıqları və həyat tərzləri təbii ki, hər kəsə bəllidir. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, bugün dünyada ən çox yayılan xəstəliklərdən biri də diabet xəstəliyidir. Bəs diabet xəstəliyinin bu qədər çox yayılmasında əsas səbəblər nələrdir? Həkimlərin verdiyi məlumata görə düzgün qidalanmamaq və təbii ki, özünə düzgün qulluq etməmək diabet xəstəliyinin yayılmasının ən təməl səbəblərindən biri olaraq görünür. Şəkərli diabet xəstəliyi bilirsiniz ki, günbəgün artır. Belə xəstələrin problemləri də elə məhz bu xəstəliyin fəsadlarından bağlıdır. Xəstələr bizə müraciət eləyəndə bizim ilk sualımız olur ki, pəhriz gözləyirsinizmi? Bizim xəstələr pəhrizə rəyət eləmirlər. Bu tək xəstələrin problemi deyil, elə biz həkimlərin də problemi ondadır ki, xəstə özünə təyinat verib gəlir həkimə. Bir də xəstə bizdə mütəmadi olaraq hər ay dərman alır, dərmanla təmin olunur. Bugünkü günədəki şükür hamımız bilirik ki, bütün xəstələr uca tibbi sığortalanır, tibbi sığortamız var. Bütün müayinələrdən keçə bilərlər. Bütün xəstələrə tövsiyəm odur ki, vaxtında gəlsinlər, müayinələrdən keçsinlər. Mən əvvəllər normal çəkidə idim. Ancaq bir müddət sonra gördüm ki, yemək yeməyə baxmayaraq çox tez-tez acıram. Mənə qəribə acıq hissi gəlirdi və acıq hissi gəldiyində məndə tez-tez əllərin əsməsi baş verirdi və digər narahat hallar keçirirdim. Və bir müddətdən sonra həddindən artıq kilo aldığımı gördüm. Həkimə müraciət etməyə məcbur oldum və həkimə müraciət etdiyimdə məlum oldu ki, mən insulin dirənciyəm və insulin dirənci olduğum üçün də məndə bu qədər kökəlmə halları baş verir. Ancaq həkim mənə bildirdi ki, yaxşı ki, vaxtında müraciət etmişəm. Əgər vaxtında müraciət etməsəydim, bunun daha pis fəsadları ola bilərdi. Bu yeməyimizdən, içməyimizdən olur, daha yağlardan olur, nədən olur? Mən də şəkər xəstəsiyəm, bundan çox əziyyət çəkirəm. İndi mən bilmirəm, stresdən olmuşam, yeməklərdən olmuşam, nədən olmuşam deyə bilmərəm. Elə əsəb, stres, hamısı. Yediyimiz qidalarımız hamısı saxta qidalardır. Ona görə qabaqlar inək yağı yeyirdik, quzu əti yeyirdik, ondan sonra sarı yağı yeyirdik, nəhrə yağı yeyirdik, sağlam yaşayırdı, uşaqdan böyüyə. Yəqin ki, qidadan asılıdır. Buna lazım olan qədər yemir, artıq yeyir. Ümumiyyətlə, bütün xəstəliklər mərkəzi beyindən idarə olunur. Yəni, beynimizə təsir eləyən, ruhumuza təsir eləyən negativ şeylər, pis şeylər çoxdur. Ona görə də xəstəliklər artır, şəkər xəstəliyi də o qəbildən. Xəstəlik nə lazımdır? Yaşamaq lazımdır, sağlam. Sağlam cəmiyyət lazımdır qurmaq.